Köklənən musiqi alətlərinin texniki qulluğu qaydasında olmayanda effektivliyini itirir. Bunu təcrübəli alətşünas Zaur Quliyev belə deyir. Mütəxəssisin sözlərinə görə simli, klavişli musiqi aləti olan piyanonun materialı hidroskopik olduğundan o nəmi özünə tez çəkir və alət şişir. Ona görə də onu müsbət 18 dərəcədən müsbət 25 dərəcəyə qədər olan temperaturda saxlamaq lazımdır. Nəmli isə 42%-dən 50%-ə qədər olmalıdır. Piano düzgün qulluq edilmədikdə onun səs tembri dəyişir. Mütəxəssis köklədiyi alətdə 30 ildən çoxdur ki, köklənmir. İxtisasca musiqi müəllimi olan Arzu İsmayılova evin bir küncünü bəzəyən piyanonu uzun illər işlətmədiyini kökdən düşməsi ilə əlaqələndirir. Mütəxəssis bildirir ki, alətin kökdən düşməsinin bir səbəbi də həşərat və qurdların əsas sütun sayılan dirəklərdə yuva qurması və yaxud yeməsidir. Bu kimi problemlərin baş verməməsi üçün Zahir Quliyev pianinanın daxilində qoz yarpağı, tütün və yaxud naftalin deyilən maddədən yerləşdirməyə məsləhət görür. Onun sözlərinə görə həşəratlar bu kimi qoxulardan qaçır, bununla da alətin ömrü uzanmış olur. Bundan başqa mütəxəssis satın alınan köhnə pianolardan da danışıb. Mütəxəssis bildirir ki, aləti pəncərə və qapı kandarında yerləşdirmək olmaz, onu küləkdən qorumaq lazımdır. Piano qışda küçədən evə gətirərkən o temperatur dəyişikliyinə məruz qalır. Ona görə də aləti bir süt qərisində taxta quruyana kimi silib və qapağını açmaq olmaz. Dəmir simləri isə quru məxmər əsqinə silmək lazımdır. Quliyev Zaur Müzəffəroğlu, pianino ən çox demək olar ki, yerini dəyişən zamanlarda kökdən düşür. Bir də incə vurğuladığım kimi temperatur otaqda normal olmayan zaman. Nəmişlikdən uzaq olsun pianino. Divara çox yaxın bitişik vəziyyətdə olmasın ki, o orada nəmişlik çəkməsin. Köklənmə yəqin ki, heç olmasa bir 3-4-5 saat mütləq yoxlamaq lazımdır. İsmailova Arzu, musiqi məktəbində müəllimə işləyirəm, qarmon müəlliməsi. Bunu haradasa 35 ildə alınıb, elə o vaxtdan heç köklənməyib. Birinci dəfə köklənir. Yaxşı nəticə verdi. Yəqin ki, ifadə bilinəcək. Vətəndaşlar alarkən yaxşı olar ki, mütəxəssislərə müraciət eləsinlər, onlar yoxlansın. Həmişə pianinolar artıq istehsal bir ilə davam eləmədiyi üçün ikinci əl pianinolara müraciət edirlər. O pianinolarda da bu çəkislərin qırığı olur, dillərin batılı qalanları olur, simlər qırılmışlar olur. Biz bunların ehtiyat hissələrini ancaq köhnə pianinolarınkini istifadə edirik və bir də internet vasitəsindən xarici dövlətlərdən gətirdiririk. Məsləhət bilirəm ki, ildə bir dəfə, 2 ildə bir dəfə, heç olmaya azından köklənməsə də belə bir yoxlanış pianinə olunsun.